31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü və Yeni İl Bayramı münasibətilə Şahbuz şəhərindəki Ahıllar evində tədbir keçirilib. Tədbirdə Şahbuz rayon icra hakimiyyətinin başçısı Rəfail Babayev, Naxçıvan Muxtar Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin Mavini Nicat Babayev bildiriblər ki, Muxtar Respublikada dinamik inkişafın təmin edilməsi, ahıl vətəndaşlara göstərilən xidmətlərin həcminin ilbəil artmasına geniş imkanlar yaradıb. Ahıllar evində sakinlərin rahat və fəal həyat tərzində yaşamaları üçün hər cür şərait yaradılıb. Ahıl insanların sağlamlıqlarının qorunmasına, yaşayış səviyyəsinin yüksəlməsinə xüsusi önəm verilir. Onlara mütəmadi olaraq tibbi və sosial reabilitasiya xidmətləri göstərilir. Ahılların asudə vaxtlarının səmərəli təşkili diqqət mərkəzində saxlanılır və bu istiqamətdə ardıcıl tədbirlər həyata keçirilir. Ahıllar evində də sakinlərin rahat yaşaması üçün hər tərəfli şərait yaradılıb. Ahıllar bayram tədbirlərinə dəvət olunur, onlarla görüşlər keçirilir. Tədbirin bədii hissəsində sağlamlıq imkanları məhdud ifaçılardan ibarət İnam musiqi qrupu sakinlər qarşısında konsert proqramı ilə çıxış edib. Sonda sakinlərə hədiyyələr təqdim olunub. Qeyd edək ki, görüşdə Muxtar Respublikanın Ali və Orta İxtisas Təhsili müəssisələrinin də bir qrup tələbəsi iştirak edib. Novruz Məmmədov, Azər Fərzəliyev, Naxçıvan Televiziyasının Şahbuz rayon müxbirləri.